Azərbaycan Respublikasının Prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun sabiq sədri Vüqar Səfərli Yeni Azərbaycan Partiyasından xaric edilib. Vüqar Səfərli Yeni Azərbaycan Partiyası Nərimanov rayon təşkilatının sədr müavini vəzifəsindən və partiyanın rayon siyasi şurasının üzvlüyündən də kənarlaşdırılıb. Qeyd edək ki, Vüqar Səfərli və Partos MMC-nin direktoru Məmmədov Nadir Məhərrəmoğlu Baş Prokuror yanında korrupsiyaya qarşı mübarizə idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Onlar barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.